Amazon Production yeni təqdim edir. Let it move you. Toydan çıkmışam mı sen? Şimdi ne oluyor Mərdala? Al, sponsifete bakalım. Soşu bala bu sənə. Gəyim ona bir yana şillə vurum gəlirəm, gözlə. Baba, sən ne deyil ona şillə vurma? Niyə lan? Yo, sən ne deyil? Gömərcə deyil 10 manatdan ki, qaqa, gəyim ona bir yana şillə vururam. Gəl. 10 manatdan al. Bəli. Salam, anan, abi. Necəsən, ne var, ne yok? Nere, abi, başın xarab olur? Oyda, qaqaşım, bağışlı, elə bildim, əsgəri yoldaşım Amindir. Necəydi, hə? Necəydi, hə? Mərcələyək gəyəm, ona bir yana şillə vururam. Ya, ikinci dəvə şillə, sənə başını çündür, ona şillə vururam. 20 manatdan mərcələyək. 20 manat. Hə. Alacaq mı, ha? Aya, mən bax, sən ölsən Ramizsən. Qarqaşsan, sən Ramizsən. Ama sən git, sən başın xarab, onun nə Rami? Ama mənəm də əsgəri yoldaşım. Ama yox, çalışmışsan sən. Oyda, qarqaşım, bak, üzüm gəlmiş səndən ötürsün. Bağışla, qarqaşım. Neydi olar? Şoka düştüm ona. Elim yandı. Süleyman, mərcələyə qaqa şeyim ona bir yana şillə vururam. Burası 100 manatdan. Ya, üçüncə və özümə öldürərsən. 100 manatdan. Həli. Mərhaba, bir dəqiqə. Ramin əm. Ramin sən? Həli. Bəxtən, mən nə məzənəm, sən dinə Ramin əm, dələ.